Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Gömrük Komitəsinin daha bir generalı həbs olunub. Bu, Gömrük Xidmətinin Əməliyyat və İstintak Baş İdarəsinin general mayoru Rəsulov Məsum Eynalı oğludur. O, 1974-cü ildə iyunun 21-də anadan olub. 9 sentyabr 2006-cı ildə Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin Gömrük sahəsində hüquq pozmalara qarşı mübarizə Baş İdarəsi Əməliyyat İdarəsinin rəisi kimi fəaliyyətə başlayıb. 2018-ci ildə mayın 29-undan isə Gömrük sahəsində hüquq pozmalara qarşı mübarizə baş idarəsinin rəisi vəzifəsində və əməliyyat istintak baş idarəsinin rəisi vəzifəsində çalışıb. Yeni klinika tibb müəssisəsinə baş həkim təyin olunub. Təbibdən verilən məlumata görə təyinatla bağlı təbibin idarə heyətinin sədrinin vəzifəsini icra edən Vüqar Qurbanov əmr imzalayıb. Əmrə əsasən bundan sonra tibb müəssisəsinin direktoru vəzifəsinin icrasını tanınmış anesteziyoloq Cavid Paşayev icra edəcək. Vüqar Qurbanov yeni baş həkimi kollektivə təqdim edib. Təqdim etmə mərasimində çıxış edən Qurbanov Cavid Paşayevin səhiyyə sahəsində uzunmüddətli və səmərəli fəaliyyət göstərdiyini və yeni klinika müasir tələblərə uyğun olaraq daha da inkişaf etdirilməsində mühüm əhəmiyyət kəsb edəcəyinə əmin olduğunu bildirib. Bu arada onu da bildirək ki, Paşayev Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. O əmək fəaliyyətini 2005-2007-ci illər ərzində kliniki tibbi mərkəzdə başlayıb. 2009-cu ildən 2010-cu ilə qədər Avrasiya klinikasında həkim anesteziyoloq, 2011-ci ildən 2014-cü ilə qədər isə Mərkəzi Neftçilər Xəstəxanasında həkim anesteziyoloq, reanimatoloq olaraq çalışıb. Daha sonra fəaliyyətini Azərbaycan Tibb Universitetinin anesteziyologiya reanimasiya şöbəsinin müdiri kimi davam etdirib. Bugünə qədər isə o, Bakı Sağlamlıq Mərkəzində anesteziya və əməliyyat şöbəsinin müdiri baş həkimin müavini vəzifəsində çalışırdı. Prezident İlham Əliyev bugün Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvo Kları qəbul edib. Görüşdə Ermənistan ilə Azərbaycan arasında münasibətlərin normallaşdırılması, sülh sazişinin imzalanması, kommunikasiyaların açılması, Azərbaycanın üzləşdiyi mina problemi, 1-ci Qarabağ müharibəsi zaman itkin düşmüş, soydaşlarımızla bağlı mövzular ətrafında fikir mübadiləsi aparılıb. Qafqaz Müsəlmanları İdarəsinin sədri müavini Fuad Nurullayevin verdiyi məlumata görə bu il Azərbaycanda Məhərrəm ayı iyulun 30-undan başlayacaq. Sədri müavini Fuad Nurullayev bildirib ki, həmin gün Zilhiccə ayı tamamlanır və Məhərrəm ayı daxil olur. Bu, Hicri qəməri təqvimi ilə 1444-cü ilin başlanğıcıdır. Məhərrəm ayı Hicri qəməri təqvimində 1-ci aydır. Aşura günü avqustun 8-inə təsadüf edəcək. Ərbəyin günü, yəni İmam Hüseynin şəhadətinin 40-cı günü isə sentyabrın 17-si olacaq. ABŞ Rusiyaya qarşı tətbiq etdiyi sanksiyalardan bəzilərini ləğv edib. TASS-ın verdiyi məlumata görə, ABŞ Rusiya ilə kənd təsərrüfatı, energetika, tibb sahələrində, eyni zamanda koronavirusla mübarizə, tranzit uçuşlar, eləcə də qeyri-hökumət təşkilatlarının işinə təsir edən əməliyyatlarla bağlı sanksiyaları ləğv edib. Bununla yanaşı, Qazprom-un keçmiş törəmə şirkəti Qazprom, Germaniya, GmbH, eyni zamanda Alfa Bank-ın Qazaxıstandakı törəmə müəssisələri də sanksiyalardan azad olunub. Xəbəri ABŞ-ın Maliyyə Nazirliyi təsdiqləyib. Dünyanın 45 ölkəsi Rusiyaya qarşı əməkdaşlıq edəcək. Ölkələr artıq əməkdaşlıq haqda siyasi bəyannamə üzərində razılığa da gəliblər. Məlumatda deyilir ki, bu tədbirə əsaslanan dialoq qrupu beynəlxalq cinayətlərin sənədləşdirilməsi və ədalət mühakiməsi üçün milli, Avropa və beynəlxalq təşəbbüsləri bir araya gətirməlidir. Ukraynaya dəstək qrupunun işi baş prokurorluq tərəfindən idarə olunacaq. Ukraynanın baş prokuroru Irina Venediktova da Haqada keçirilən forumda iştirak edib. O çıxış zamanı bildirib ki, ədalət və məsuliyyət sülh və təhlükəsizliyə nail olmaq üçün əsasdır. Ona görə də Rusiyanın hərəkətlərinə ən yaxşı əks iki şeydir. Bunlardan birincisi, beynəlxalq ictimaiyyətin Ukraynanın qələbəsini təmin etməsi, ikincisi, beynəlxalq cinayətləri törədənlərin məsuliyyətə cəlb edilməsidir.
Dövlət İstintaq Bürosunun tələbi ilə Rusiya işləyən Ukraynanın xalq deputatı Aleksey Kovalyov barəsində həbs qət imkan tədbiri seçilib. O, dövlətə xəyanətdə ittiham edilir. Deputat barəsində axtarış elan edilib. Məlumatlara görə Kovalyevin deputatlıq mandatı əlindən alınıb və onun əmlakı müsadə edilib. Çin yenidən bir ilkə imza atmaq niyyətindədir belə ki, 2026-cı ildə Veneraya pilotsuz kosmik missiya göndərməyi düşünür. Xarici kivlərin verdiyi məlumata görə Voice adlandırılacaq missiya 2026-cı ildə Günəş sisteminin ən isti və ən parlaq planetinə gedəcək. 2027-ci ildə orbitinə çatacaq. Kosmik gəmi Veneranın səthindən 350 km uzaqlıqda olacaq. Onun geoloji təkamülünü, atmosferdə istilik və kimyəvi proseslər eləcə də hər hansı həyat formasının mövcudluğunu öyrənəcək. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyulun 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 22-26, gündüz 34-39, Bakıda gecə 24-26, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 755 mm civə sütununa enəcək. Nisbi rütubət 55-60 faiz olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-27, gündüz 37-40, bəzi yerlərdə havanın temperaturu 42-43 dərəcəyə qədər qalxacağı gözlənilir. Dağlarda isə gecə 10-15, gündüz 27-32 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.